Herkese salam dostlar. Uzun müddətdən sonra yeni videoma xoş gəldiniz. Demək olar ki, mən bir aydır video çəkmirəm. Dedim bugün olar. İndi isə videoya keçək. Yəni uzatmağa ehtiyac yoxdur. Videonun başlığından bilirsiniz videonun mövzusu nədir. Onun üçün öz hesabımdakı sandıqlardan başlayaq. Təbii ki də çox sandıq yığa bilməmişəm. Bu ay ərzində niyəsə özüm də bilmirəm. Başım çox qarışıq olub, oyuna çox vaxt ayıra bilməmişəm. Əslində belə baxanda yaxşı ki ayıra bilməmişəm də. Neyse, davam edəcək. Oo 5 ulduz. Mükəmməlsən, süpersin. Oy, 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 əla. Gərək mən yəni belə necə deyim, istəksiz oynayım oyunu ki, həmişə belə Supercell mənə hörmət eləsin, jest eləsin, xoşum gəlsin. Klon yaxşı şeylər vermir hələ ki. Bir dənəsini verdi 5 ulduzdan, o yaxşıdır. Haqqını yeməyək. 4 ulduz mükəmməl. Sonra qartopu əla. Bugün 5 barmaqla basmayacağam. Tık tık səs gəlməsin deyə. Yenə bir ulduz. Video başlayır. Ha. Elə bildim bir dənə çökmərəm. Yalnız tökülərəm də yəni. 2 ulduz. Qızıl yenə. Goblin yıkıcı. Elə bildim bitdi. 3 ulduz. Əla. Çarpma pis deyil. 16 səviyyəni gəlmək heç yaxşı olmadı da mənim üçün. Anka quşu heç istifadə eləmirəm. 4 ulduz mükəmməl. Duvar yıkıcıları pis deyil. 4 ulduz əla. Bir dənə ondan verəcək. Yox. Sıradan Joker kart. Joker deyil. Neyse. Barbarlar istifadə eləmirəm. 4 ulduz mükəmməl. Çox-çox mükəmməl. Yəni ciddi oynamamağa dəqiqdə demək olar ki. 15 nə qədər oldu? 197. 3 dənəsi qalıb. Kristal. Buz ruhu əla. Dev, pis deyil. Sən bir dənə çıx get aradan. 3 ulduz. Neyse sən bunu boş ver. Qızıl. Yenə qızıl. Neyse. Baxmağa ehtiyac yoxdur. Bunları çox da istifadə eləmirəm. Boş ver getsin. Aha. Bir ulduz. Kristal. 3 ulduz məzarlıq. Mükəmməl. Düzdür, çox istifadə eləmirəm, amma yəni də iş görəndə görək. Slasher. Köhnə dost. Yaramaz. Bir səviyyədə qalıb səhv eləmirəmsə. Bombacı və bitdi. Aha. 92 tamamlamamışam. İnşallah fərqli bir şey olmaz ki, tamamlamamağıma peşman olmayım. Yəqin ki, yoxdur. Buradan təmiz yadımdan çıxıb. Dev sandıqdan getdik. Bir dənə əfsanəvi çıxsa 4 yazdı. 8060 qızıl verməyəcək əfsanəvi. Qorxdum bir dənə əfsanəvi verdi, amma yəni də. Bonus emoji idi. Mənasını tuta bilmədim, amma yenə də. İndi keçək xalam oğlunun hesabına. Xalam oğlu məndən daha çox oynayırdı. O 90-a kimi gəlibmiş, halal olsun. Başdan başlayaq. Yuxarı qaldırmasa, daha doğrusu aşağıya endirməsə yaxşı olardı. Qoy görüm. Ha, endirmir, əla. Qızılla başlayırıq. Bayaq bilmədimdən çıxdı. 4 ulduz. 147 Ender Joker kart. Skelet fıçısı. Top. Mükəmməl. Qızıl. Özü də ki, güya bunu videonun başında deyəcəkdim, yadımdan çıxdı. Sezonun bitməyinə bir yarım saat 40 dəqiqə qalmış videonu çəkirəm. O dərəcə yəni video çəkmirdim də bir ay ərzində. Bu videonu da Allah bilir nə vaxt paylaşacağam. Deprem 110 dənə mükəmməl 4 ulduz. Dev Goblin bilmirəm istifadə eləmir yəqin ki. 2 ulduz Dart Goblin'i əla. Qızıl. Yenə qızıl. İstəməsək belə zəngin oluruq ya. Elit barbarlar. 4 ulduz. Yerleştirici ruh. Qızıl, qızıl, qızıl. Cəhənnəm əjdahası. 4 ulduz qızıl vermə. Əla. Buna qızıl verəcək yəqin ki, dediyim kimi. Buna ender verə bilər. O, əfsanəvi verdi. Fırın. 3 ulduz duvar yıkıcıydı səhv eləmirəmsə. Yox, Goblin yıkıcısı açdım. 4 ulduz 2 əfsanəvi, əla. Qızıl. 3 ulduz. Qızıl vermə. Əla. İstifadə eləmək. 5 ulduz əla. Mükəmməl. İstifadə eləyir. 2 dənə 5 ulduzumuz oldu xalamoğlunun hesabında. Sondakı inşallah, yəni 5 ulduz 5 ulduzlu sandıq açmışdı səhv eləmirəmsə. Raket 2 ulduzda yaxşı. 3 ulduz. FK destansı olacağını biraz fikirləşmişdim. 4 ulduz əla. Şampiyon Joker kart. Şövalye. Yarasa. Yaxşıdır, yaxşıdır, pis deyil. 3 ulduz. Elektrobüyücü istifadə edir. 3 ulduz. Yenə elektrobüyücü ikisi birdən. Bu dəfə görək nə çıxacaq daha doğrusu. Belə basmaq istədim, nəsə bastım. Əla. Yəni düzdür, mən istifadə edirəm. Oyda 31 dənə də burada var imiş. Bunu tez-tez sataq görək. Bu arada keçən videoların birində demişdim ki, telefonuma stiker yapışdırmışam. O da göründüyü kimi qopub. Dörd ulduz. Heç danışmıram bayaqdan. Başım qarşı bastıram özüm üçün. Amma bu video demək olar ki, keçən dəfələrdən qısa oldu. Tez-tez atıram, danışaram deyə və də danışmağa çox bir şey yoxdur deyə. O birislər 10, 15, 20 dəqiqə arası olurdu. Videonu da editləyəndə 15 dəqiqəyə, 10 dəqiqəyə gəlib çıxırdı hardasa. Yəni arasına. Əslində qısa olmağı biraz yaxşı oldu. Həm özüm üçün, həm də sizin üçün. Mızraqlı Goblin. Şifacı. 3 ulduz. Qızıl verməsi olmazdı, hə? Şifacı. Bir şey 2-3 dəfə dalbadal veririk. Barbarlar. İstifadə eləmirik. Koçbaşı pis deyil. 2 ulduz. Qızıl. Anqa quşu. Bunu da istifadə eləmirik. 3 ulduz. Ruh İmperatoriçesi. Sərsərilər. Minyon sürüsü. Qızıl verəcək. Dediyim kimi. Aha bitdi. Belə gəldik videonun sonuna. Daha çox belə videoların gəlməyini istəyirsinizsə, həmişə dediyim kimi təbii ki də videonu bəyənib kanala abunə ola bilərsiniz. Hansı tip videoların gəlməyini istəyirsinizsə, tək Clash Royale deyil yəni. İstəyir futbol oyunu olsun, istəyir başqa bir oyun olsun, şərhlərdə qeyd eləyə bilərsiniz. Özünüzə çox yaxşı baxın. İnşallah növbəti videolarda görüşənədək sağ olun, salamat qalın.